Sanksiyalar və embargolar Tehranı cəzalandırmaq üçün kifayət etmir. Bu barədə RBC Ukrayna Prezidenti aparatının rəhbərinin müşaviri Mikhail Podolyakın sözlərinə istinadla məlumat yayıb. Dronların Rusiyaya təhvil verilməsinin bu cür etirafı bir qədər qəribə görünür. Yəni onlar mindən çox pilotsuz təyyarəni müharibədən əvvəl köçürüblər. Yalnız ruslar döyüş meydanında müharibəni praktiki olaraq uduzduqdan sonra istifadə etməyə başlayıblar. Həmçinin Podolyak qeyd edib ki, İrana qarşı 10 illiklər ərzində tətbiq edilən güclü sanksiyalara baxmayaraq, ölkənin Rusiyadan daha yaxşı silahlar istehsal etməkdə davam etməsi də qəribədir. Mənə elə gəlir ki, təkcə sanksiyalar və embargo tətbiq etmək lazım deyil. Pilotsuz təyyarələrin və ballistik raketlərin istehsal edildiyi zavodlara konkret zərbələr endirmək olardı deyə Podolyak bildirib.